Azərbaycan Təbiət və Ov Turizmi Assosiasiyası ilə Bioloji Müxtəlifliyin Qorunması Xidməti arasında ekoturizm, ov turizmi, ovçuluq fəaliyyətlərinin təkmilləşdirilməsi sayəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb, ovçuluqla bağlı bir sıra mühüm məsələlər müzakirə olunub, yeni qaydalardan danışılıb. Ovçuluqla bağlı qanun pozuntuları, heyvanlara qarşı rəhimsiz davranışla bağlı cərimələr sərtləşdiriləcək. Bu barədə Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firudin Əliyev məlumat verdi. Bildirdi ki, artıq məsələ ilə bağlı müzakirələrə başlanılıb. Artıq qanun da hazırlanma mərhələsindədir, razılaşma mərhələsindədir daha doğrusu ki, bu cərimələrin tətbiq olunacaq qaydaların daha da sərtləşdirilməsi, cərimələrin daha da artırılması kimi məsələlər gündəmdədir. Və biz düşünürük ki, belə olduğu təqdirdə bu qeyd olunan negatif hallar, qanun pozuntularının qarşısının alınması daha bir atılmış güclü addım olacaqdır. Firudin Əliyev qeyd etdi ki, hazırda yeni qırmızı kitaba adı salınacaq heyvanlarla bağlı sayım aparılır. Kitab 2023-cü ildə nəşr olunacaq. Sayğı prosesində il ərzində müəyyən olunur hansı heyvanlardan say itibarilə nə qədərdir, nə qədər ovlamaq olar, ovlamaq olmasa niyə ovlamaq olmaz. Mən bununla bağlı hətta Dağıstan turnu misal çəkmək istəyirdim. Böyük ehtimalla onun sayında azalma olduğu üçün hətta onun qırmızı, çox təəssüf ki, qırmızı kitaba düşmə ehtimalı da var. İndi rəsmi surətdə artıq biz bunu elan edəcəyik. Ancaq bəzi heyvanların ovlanması zəruridir. Hətta onları ovlayan şəxslərə mükafatlar da verilir. Tülkü, çaqqal kimi, canavar kimi heyvanların sayı artdıqca ümumi harmoniyada pozuntu əmələ gəlir. Çünki onlar yaxınlıqdakı artıq qida ehtiyatları tükənir yaşadıqları yerdə, meşədə və yaxud da səhrada. Onlar artıq yaxındakı yaşayış məskənlərinə məcburi hücum edirlər, yəni istəyərəkdən yox. Çünki bu arzdırlar. Bir çox ölkələrin təcrübəsində buna müşahidə eləmişik ki, onları xüsus ovçuları cəlb edib onları öldürənə pul vəsaiti də verirlər. Bundan sonra Azərbaycana ov üçün gələn turistlər 3 kateqoriyaya bölünəcək. İlk qrup yaşıl zonaya şamil ediləcək. Bura ovçuluq lisenziyası alıb, heç bir qayda pozuntusuna yol verməyən əcnəbilər daxil ediləcək. Sarı zonaya müəyyən qədər qanun pozuntularına cəhd edənlər aiddir. Qırmızı zonaya isə ciddi qanun pozuntularına yol verənlər daxildir. Qırmızı zonaya daxil olan turistlər barədə ciddi tədbirlər görüləcək. İsmail Əmirli, ATV Xəbər.